Siyaseti yeniden Sovyet hükümetinin bilavasıta siyaseti neticesinde 1921. ilden 1929. yıl fevral ayının 18'ine kadar Azerbaycan'ın kadim torpaqlarından ne az ne çok 19,8 bin kvadrat kilometre Ermenilere verildi. Ve burada eğer Düşmençay müqaviləsi Azerbaycan halkına karşı Çar hükümeti tarafından törədilən en ağır ve birinci cinayet ise ikinci cinayet Zengezurun ve diğer torpaqların verilmesiyle Azerbaycan'ın esas arazisinden Naxçıvan torpağının ayrı salınmasıydı. Ve imumiyyətlə bütövlükdə biz bütün bu tarixi dövrə nəzər saldıqda, xronoloji ardıcılıq izlədikdə nəticə ona geldi çıxdı ki, bütövlükdə 1994. il may ayının 12-sinə qədər həmin Qərbi Azerbaycan torpaqlarında, yəni Ermənistan Respublikası adlanan dövlətin 29,8 min kvadrat kilometre ərazisində və sonradan isə Azerbaycan Respublikasının işgal edilmiş 17 min kvadrat kilometre ərazisində bir nəfər də olsun Azerbaycanlı qalmadı. Azerbaycanın Rusya tərəfindən işgalı uzun illər könüllü birləşmə, Azerbaycanın Rusiyanın tərkibinə daxil olması veya birləşdirilməsi yönümündən tədqiq olunur. İşgalı və xalqın mübarizəsini əks etdirən bütün faktlar danılıb. Xalqımızın müstəmləkəçilik əleyhinə apardığı mübarizə tarixşünaslığımızda həqiqi, obyektiv qiymətini tapmayıb. Tariximizin qaranlıq səhifələrindən birinə çevrilir. Bu dövrü araşdırmaq üçün çoxlu arxiv sənədləri, mənbələr, o dövrün iştirakçılarının yazdığı gündəliklər və başqa sənədlər mövcuddur. Əsas istifadə olunan sənədlər tarix arxivimizdə olan fond 47, 43, 130, 202, 77-ci fondlar bizim əsas istifadə etdiyimiz sənədlərdir. Eləcə də Qafqaz Arxeografiya Komissiyasının aktları, yəni çap olunmuş sənədlər məcmuəsində o dövrə aid olan bütün sənədlər demək olar ki, həmin bu sənəddə öz əksini tapmışdır. Eləcə də o dövrdə həmin hadisələrin iştirakçısı olan tarixçilərin əsərləri də bizim üçün qaynaq rol oynayır. Məsələn, Dubrovinin, Potto'nun o dövrdə yazdığı əsərlər, Platon Zubov'un yazdığı əsərlər, eləcə də Azərbaycan tarixçilərindən Əhməd bəy Cavanşir, Mirzad Gözəl bəyin, Abbasqulağa Bakıxanovun, hansı ki bu hadisələrin birbaşa iştirakçısı olmuşlar, onların yazdığı əsərlər bizim üçün qaynaq rolunu oynayır. Bununla yanaşı bir çox tarixçilər həmin dövrü geniş işıqlandırmışlar. Esadze, Ivanenko, Gagsgauzen, Knyaz Şerbatov, daha sonra Minasazov'un Gəncə üsyanı ilə bağlı əsəri var. Petruşevskinin, Gulyanın və başqalarının əsərlərində həmin dövrlər işıqlandırılmışdır. Amma çox təəssüflər olsun ki, həmin dövr işıqlandırılarkən demək olar ki, tamamilə bu hadisələrə bir tərəfli yanaşılmış, sadəcə Rusiyanın mənafiyi nəzərə alınmış və Rusiyanın mənafiyi baxımından bu ərazilərin işğal olunması, necə deyirlər, təqdir olunmuşdur. Onlara qarşı göstərilən müqavimət və s. isə demək olar ki, ya göstərilməmiş və yaxud da bu xəyanətkarlıq kimi, qatillik kimi və s. kimi öz əksini tapmışdır həmin əsərlərdə. İkinci bir tərəfdən, bilirsiniz, Azərbaycan Sovet dönəmində bu dövrün necə deyirlər, obyektiv şəkildə işlənməsi mümkün deyildi. Azərbaycan müstəqillik əldə edənə qədər bu dövr demək olar ki, tam işlənməmişdir. 1989-cu ildə bu mövzu təsdiq olunduqdan sonra bununla bağlı demək olar ki, bütün arxiv sənədləri, Rusiyada çap olunan əsərlər, başqa ölkələrdə çap olunan əsərlər, Türkiyənin arxiv sənədləri istifadə olunmuş və gerçək demək olar ki, ortaya qoyulmuşdur. Tədqiqat nəticəsində Azərbaycanın Rusiya tərəfindən işğal olunduğu açıq aydın göstərilir. Yəni bunu Azərbaycan tarixçilərinin biz dili ilə yox, Rus arxivlərinin, Rus tarixçilərinin, hətta erməni tarixçilərinin özü də Azərbaycanın Rusiya tərəfindən işğal olunduğunu öz əsərlərində təsdiq edir. Əlimizdə arxiv materialı var. Upravleni Bakinskogo Komendanta 47-ci fond. Deməli, biz bu əsərə baxdıqda sadəcə buradan bir
nümunəni mən göstərmək istəyirəm. 1826-cı ilə aid olan arxiv sənədidir. Burada göstərilir ki, Hüseynqulu xan öz yaxınları ilə Rusiya tərəfindən Bakı xanlığı işğal olunduqdan sonra cənuba çəkilir və cənuba çəkildiyi zaman onun bəylərin, xanların burada qoyub getdiyi əmlakın siyahısı göstərilir. Bu siyahı 280 səhifədən ibarətdir. Yəni bu da xanlıqlarda Rusiyanın əlinə keçirdiyi əmlakın sayının nə qədər çox olduğunu göstərir. Sadəcə Bakı xanlığında Rusların ələ keçirdiyi əmlak siyahısı 280 səhifədən ibarət idi. Xalqımızın mübarizə tarixində bu dövrlər 26-cı il mühüm əhəmiyyət kəsb edir. Amma çox təəssüflər olsun ki, Azərbaycan xalqı Böyük Rus imperiyasının qoşunları ilə üz-üzə idi. Rusiyanın bu zaman Qafqazda 50 minə qədər qoşunu var idi. Çox o dövr üçün nizami bir qoşunu idi. Hətta Rusiya bilirsiniz, İngiltərə Fransa ilə hesablaşmırdı, istədiyini elirdi. Yəni xalqın onlara qarşı bu şəkildə mübarizəsi onların işğala tabi olmamaq, azadlıq sevər bir xalq olduğunu, necə deyirlər, müstəqil yaşamaq istədiyini aydın göstərir. Türkmençe müqaviləsindən ən çox udan ermənilər oldu. Hətta demək olar ki, ermənilər bir xalq kimi həmin müqavilənin övladlarıdır. Türkmençe müqaviləsi Azərbaycanın taleyində dərin və ağır iz buraxdı. Azərbaycan torpaqları bölüşdürüldü. Azərbaycan Respublikası mövcuddur. Möhkəmlənir, güclənir, dünyada mövqeyi genişlənir və bütün bunları nəzərə alaraq gələcəkdə həmin torpaqların qaytarılması üçün bu sənədlərə münasibət bildirilməli, onun hüquqi, tarixi qiyməti verilməli və beləliklə Azərbaycan xalqına, Azərbaycan övladlarına bilavasitə bunun mahiyyətini anlatmaq lazımdır. Hər hansı bir ölkənin özünün indiki dövrdə və gələcəkdə də Dünya Birliği tərəfindən güclü bir dövlət kimi qəbul olunması bu özlüyündə bizim qarşımızda çox suallar qoyur və bu bölgə nəticəsində, yəni Türkmənçay müqaviləsinin imzalanması nəticəsində haradasa təxmini hesablamalara görə 420 min kvadrat kilometr milli ərazisi olan Azərbaycan indi 6 yerə parçalanmış və ölkənin özü parçalanmış halda öz milli funksiyalarını yerinə yetirməkdə çox böyük çətinliklərlə üzləşir. Və hal-hazırda da Dünya Birliği qarşısında bu bölünmüş xalqlar, parçalanmış xalqların taleyi məsələsi hələlik o qabarmayıb, gündəmə gəlməyib. Mən belə fikirləşirəm ki, indi bizim qarşımızda dövlətimizin güclənməsi, demokratik, dünyəvi dövlət kimi ona yardım göstərmək, bu bizim milli borcumuzdur. Çünki milli dövlət xalqın milli sərvətidir. Mən bu milli sərvətimizin indi 21-ci əsrdə qorunmasını hər hansı bir Azərbaycanlının milli borcu kimi qəbul edirəm. Azərbaycan xalqı bütün bunların qarşısında başa əymədi, öz varlığını qoruyub saxladı. Ərazi birliyinin pozulmasına baxmayaraq, milli mənəvi bütövlüyünü qorudu, tarixdə öz sözünü dedi Azərbaycan.